Ya Allah. Özün çömek olsun Allah. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Selam eleyküm bala. Selam Divaniye Hanım. Selam Damla Hanım. Hoş gelipsiz bala. Hoş gelipsiz. Kurban kesim sana İlahi Hanım. Selam Nida Hanım. Zühre Hanım. Selam Ağa Behnam. Ağa Sabir. Bəh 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 Ağa İbrahim Əlizade. Hoş gelipsen kardeş. Hoş gelipsen. Hoş gelipti kedemler var olsun. Bir şey eləmirəm bala. Ha. Zad oxuydum da, həm də surə oxuydum. Deyim başlayırıq. Selam Əmin ağa. 83 Təbriz. 2007 Abbas. Əmir Azəri, Əmirə Azəri, salam. Zıt zıt əksin zıt zıt 77, salam. Məsih Məhəmməd, salam, salam. Qurban kəsib hamımıza, bala. Salam, Mr. Mr. nə mənə? Mr. Əhəd. Ümidova. Məhsumova, xoş gəlibsiz qardaş. Allah hamımızdan razı olsun. Neyini siz neyləmişsiniz, bala? Allah sizi saxlasın. Salam, Ağa Şahin. Əmir Əli, salam. Hacı keyfin necədir? Çift tutasan Hacı. Mənim gözləyim üstə. Qoy layib qutulsun ki, hem çift tutun. Salam Türkü Cavad. Salam verdim ha, Türkü Cavad. Sonra demə. Salam Ramin qardaş. Nura xanım. İlahə, səs eləmə. Yatanlarda oy aldıb salma mənim başıma. Muzik Nəcəfi Əhəddən. Ümid Urmiyə 17. Neyinim bə xətti çeşmiləmi necəcə? Səlam, səlam Ümidən sarı. Qurban kəsim, sağ olasan. Başına dönərim, baba. Məriyəm xanım Əlizadə. Əmin ağa, xoş gəlibsiz. Salam Xəyalə xanım. Xoş gəlibsən Xəyalə xanım. Xanım Süməyyə Vahidi. Hadı Xaçpur. Sara Sevinç Ürəyim. Seymur ağa İsmailov. Sarbin sağ olasınız. Yaxşıyam bala, yaxşıyam. Rüqəyyə xanım. Hələ qoy bala, sənin peyğamın gəlsin, yetişsin. Anan qurban, siz orada yazanda 15 saniyədən sonra gəlir mənə yetirir, tələsmə. Və Əssəlamu əleykə ya binti minəl Ərəbistan. Səlam Atifə bala. Leyli xanım. Qurban oğlum, sağ xoş gözlərinlə baxsan hacı. Şol göz hacı. Solmaz xanım. Höccət ağa, sən də adamsan. Niyə adam deyirsən? Allah. Səlam Mahmin xanım. Şokran, şokran, şokran. Səlam Canan xanım, Əkrəm xanım. Hamid Pirkaşin. Cavad Nəccarpur, Cavad Nəccarpur. Xoş gəlibsən, bala. Hətəm qardaş. Nazih qardaş, gördüm bir hal oldum. Gəlibsən qardaş.
İğnəmi yemə, yox bala, iğnəmi yeməli də ana. Salam, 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 hello, kibis. How are you? I'm doing good, and you? What are you doing? I'm in my room, sitting down. Mayupsan, no look. Yeah, in couple minutes, I will be going to a sport camp with kids. Okay. Please stay in live for 10 minutes. Okay. Huh? For 10 minutes, call me and go. All the active tunnels there are somewhere. For 10 minutes. 10 minutes? Okay. They want me to call you back? What? Call you back? Yes. Call me. I want teach for you Turkish language. Okay. All right. And if you be good, my followers follow you. All right. Okay. Yes. For a lot of. Are you ready? Yeah. Can you hear my voice? I can hear you a little bit. You're too low. Bunun yoktu. Bunun yoktu. I can hear you. I can hear you. Okay. İndi ses gelir bala. My followers say don't hear your voice. My voice. Can you hear my voice? No, your voice is good. Your voice is good. Okay. Okay. Are you ready? Okay. I say and you repeat. Salam Khanum Radime. No. Repeat words. Okay. Azizim ay yakanlar. Azizim ay yakanlar. An yakanlar. Okay. Kızır dövle takanlar. Kızım Gehosakana. Yapış yakanla. No. Kızıl dörle. Kızım dura. Kahana. Okay. Kızım dura kazana. Tahana. Ha. Bir deste gül olaydım. Mil dat saksı yok aha. Ha yok. Gül olaydım. Yok alaykı. Bir deste gül olaydım. Bir deste gül olaydım. Aha. Asılaydım yakanla. Oskalaydım yakanla. Asılaydım yakanla. Oskalaydım yakanla. Okay. Now you say evleri var. Exafa. Evleri var. Exafa. Ehsasat yok, yetim kalmayasan. Evleri var. Exnavefa. Aha. Deryaya karşı. Azaya karşı. Deryaya yağmaya karşı aşı. Mən qorxmaram. Mən qorxmaram. Qusmaram yox. Qorxmaram. Qorxmaram. Aha. Deryalardan. Radyolana.
Okay. Sani mene. What? Sani mene. Sani mada. Kismet eylemiş. Kismet eylemiş. İsmet eylemiş. İsmet yok, kismet. İsmet. Eylemiş. Eylemiş. Yeri göğü yaradan. Yeri göğü yaradan. Yeri yaradan. No, yeri göğü. Yeri. Göğü. Sögrü. Yaradan. Yaradan. Okay. Now I say a song and you repeat. Okay. Yar elinden. Yar elinden. Bade içtim. Bade içtim. Okay. Yar elinden. Yar elinden. Bade içtim. Bade içtim. Like then now matlabima yasnavina yasnavina yo matlabima maslabina maslabin şimdi matlabima maslabina no mat mat matlabima matlabina. Ben yetiştim. Mat yetiştim. Çecavesin ay bala. Çecavesin neva. Ay deve yok. Ay deve özün sen. Çecavesin ay bala. Çecavesin ay deva. Bezemiştim. Matamişim. Okay. Yaman günde. Yaman suca. Yarım hani. Yolun fani. Kömür hani. Kömür sensen de be. Kömür özün sende be. Sen yetim kalmış. Yarım hani. Yomintani. Yomintani yok. Yok. Ben deyirəm deyə yumurtanı. Yarım hane. Yopani. Məmələrin göstərmə tut. Yarım hane. Yarım hane. Yarım hane. Yarım hane. Okay. Süsən sümbül. Süsən sümbül. Sən də oldun çinoba bax ha. Süsən sümbül. Susasımız. Şumbul yok. Sümbül. Şumbul şumuz. Diye şumbul yok şumbul. Süsen. Susam. Sümbül. Sümbül. Ey bay. Öldürme beni. Çirvin öldürme. Sümbül. Sümbül. Zehrimar. Sümbül. Sümbül sı sı. Şumbul, sısım. Eyvah sen beni kocaltarsan. Allah özü kömeği olan lan. Cusu, vusu. Şumbul. Şumbul. Zehrimar. Zehrimar. Yüreğen yapıştı. Vazala buzu. Şumbul. Şirvin. Şumbul. Şumbul. Atan anan nende yetim sahabe yetim hasreti çeken. Ha bu ne menadır? Deyirəm süsən sümbül. Yerəy sümbül. Ona demək ki şeiri de bax süsən sümbül. Süsən sümbül. Şuşasındı. Mən deyirəm şuşasındı. Bəs sən hava öy keşirdəsən bədən. Sinova for Sinova is very fast learner. Hüsen Sümbül.
Şu şaşım bu. Sümbülün bir yatağa kalsın. Yapışın buradan ötürme. Süsen sümbül. Süsen. Süsen. Şuşa. Sümbül. Sümbül. Olsun ki olsun. Bitirmişim. Meşirmişim. Bitirmişim. Meşirmişim. Bitirmişim. Bitirmişim. Ben yarımı. Ben yarımı. Mağzımı yok. Ben. Ben. Yarımı. Yarım. Ya Hüseyin. Ya Ebelfez. Özüm beni bundan kurtar. Yarımı. Yarımı. Ben balamı. Mağaramı. Mən xalamı yox, mən balamı. Balamı. Sən xalanı eləyirəm mən? O nə mənadır sütüsən başa? Sandviçinə başın darı. Başına belə bir şoxum vuruplar. Mən balamı. Mangalanı. Mangalanı? Mangalı nə misən? Mən mangal deyirəm kirbi. Mən mangal deyirəm, məni niyə səfəyə edirsən? Deyirəm, mən balamı. Mən hamaka balı. Məmə nə? Məmə nə? Öz məmə nə? Məmə nə? Məmə nə? Məmə nə? Mən balamı. Məmə panamı. Aha. Ömür başa. Ömür başa. Getirmişəm. İsmişəm. Yaman gündə. Yaman şündə. Yarım hani. Yamın hani. O məhcəm alın. O məhcəm babı. Ağ üzdə xalın. Ağ üzdə xalın. Ağ üzdə xalın. Ağ üzdə harım. Ağ üzdə yox. Ağ üzdə. Ağ üzdə. Hırıldama nə görürsən yerin Ağ üzdə. Ağ üzdə. Xalım. Xalım. Yandırdı məni. Yandırdı səni. Yandırdı məni. Yandırdı səni. Ay bala. Ay bala. Nədir xəyalım? Nədir xəyalım? Okay. Thank you. Kirvin, now I teach you Turkish numbers. Okay. Okay. Bir. Bir. İki. İki. Üç. Üç. Dört. Dört. Beş. Beş. Altı. Altı. Yetti. Yetti. Sekiz. Sekiz. Dokuz. Dokuz. On. On. Okey. Bir, iki, bizimki. Bir, iki, izinci. Kızınki yok, bizimki. Bizimki. Bir, iki, bizimki. Bir, iki, bizimki. Bir, iki, bizimki. Bir, iki, izimse. Üç, dört, kapını öt. Üç, dört, kapını öt. Kangoro yok. Üç, dört, kapını öt. Üç, dört, kapını öt. Beş, altı. Beş, altı. Semavar altı.
zamana altı. Yetti sekiz pirenciz. İtti kası kıyaşır. Yetti sekiz pirenciz. İtti kası pirenciz. Pirenciz. Biyajiz. Biyajı yok. Pirenciz. Üzül. Yetti sekiz pirenciz. İtti kası pirenciz. Başkanım. 9-10 kırmızı don. 9 kod kumunu gidoz. Kerem. Cet o kızın başına kon. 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 Cet o kızın. Cet o kızın. Başına kon. Başına kon. Eyvah ya. Mən 3 ay Sinovya dərs öyrətdim. Sənin kimin bu 10 dəqiqənin içində zor çəkmədim ki. Andırırsan? I teach for Sinova very, very, very Turkish words, Turkish sentence. Okay. I cannot speak well. I had problem with my tongue. I cannot see it. Olsun, öyrəşəcəksən də bə. I cannot pronounce word well. Angla qoro qoro vel. Nə mənə? I cannot pronounce words well. I had problem with my tongue. No, you can. But you don't be careful. Okay. Be careful. See my mouth. Okay. It's spelling. Okay. Now you go and be ready for tomorrow. Okay. Okay. This time. I teach for you. You can. Yeah, okay. Thank you. See you later. Tell them to follow me. Okay. Please follow Kirvin. All my followers, please follow Kirvin. Okay. Thank you very much. Yeah. Maç da yok. Hasan'ı maç edeyen büyüler. Sinova, are you here? Gel kardeş, çeke senin dalında namaz kılacağım. Allah. Vallahi elə bir dana kesmişim. Soymuşam. Ətdən də bölmüşəm. Elə yorğun adım ha. Sinova. Salam Məhsən. Salam Nəsrin xanım. Olsun, ona da öyrədəcəyim. Mənə də deyərlər Həcər. Mənə də deyərlər Həcər. Sinova, başmaqların yağlara. Sinova bir dəstə gül bağlaram. Sinova gedirsən tez geyik gəl. Sinova uşaq kimin ağlaram. Sinova gəl. Sinova gəl. Əli bala. Başmaqların yağlaram. Başmaqların yağlama. Salama döhtür əmr qulaq. Əli bala başmaqların yağlaram. Əli bala başaların yağala. Nə mənə nə? Başmaqların. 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 Başmaqları. Başmaqları. Başmaq means shoe. Okay. Əli bala başmaqların yağlaram. Əli bala başmaz yarın ağala. Yağlaram. Əli bala başmaqların yağlaram. Əli bala başların ağala. Əli bala üstünə gül bağlaram.
Alabala urge to not in Bagala. Alabala Jedi Santez Gehicha. Alabala Jedi Santez Jeta. Alabala Ushak Chimin Aglara. Alabala Ushak Chimin Agbala. Okay, Sinova. Sinova. I'm getting ready. I'm getting ready to do that surprise. Okay. I'm waiting for you. It's security. Okay. Sinova. Yeah. Please wait. I find Ara koydum o mirası. Ali bala ciddi sen git geyice. Ali bala üstüne çürpaklara. Ha, okey. Sinova. New song. Nemo. First listen. Listen this song. Okay, I play it. Then repeat. Are you ready? Okay. Ready. Ready. Jan jan malam jan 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 Mehdi Nahali. Oh. Okay. My friend. Your friend. Now, we want to repeat this song. Are you ready? Yeah. Gel gel maralım gel gel. Gel gel maralım gel gel. Gel gel güzelim gel gel. Gel gel güzelim gel gel. Seni ben çok sevirem. Seni çok sevirem. Halım yaman oldu cer. Aman yarım oldu cer. Kim boğdu? Halım yaman oldu cer. Halım yarman oldu cer.
Halım yaman oldu cel. Parmağını yalan oldu cel. Hamam yok. Halım. Halım. Halım yaman oldu cel. Halım yaman oldu cel. Sabrim talan oldu cel. Sabrim talan oldu cel. Okey. Ağlarım ağlar kimin? Ağlarım ağlar kimin? Hambal kimin yok. Ağlar kimin? Ağlar ya. Ağlarım ağlar kimin? Ağlarım ağlar kimin? Derdim var dağlar kimin? Derdim var dağlar kimin? Derdim var dağlar kimin? Hazan oldum töküldüm. Hazan oldum töküldüm. Virane bağlar kimin? Virman bağlar kimin? Ağlarım ağlar kimin? Derdim var dağlar kimin? Ağlarım ağlar kimin, derdim var dağlar kimin, hazal oldum töküldüm, birane bağlar kimin, hazal oldum töküldüm, birane bağlar kimin, gel gel maralım gel gel, gel gel güzelim gel gel, gel gel maralım gel gel, gel gel güzelim gel gel, seni ben çok sevirem, sabrim falan oldu. Eyvah Allah, özür dilerim Allah. Mehdi ne halı geldi? Mehdi Cabrasan'ın mahnını okuyduk. Kardeş haradasan ben. Okey. Now continue. Ağ dəsmalın məndədi. Ağ dəsmalın məndədi. Məndəli yox. Məndədi. Ağ dəsmalın məndədi. Ağ dəsmalın məndədir. Oh my. Dəs, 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 yox. Ağ dəsmalın məndədir. Ağ dəsmalın məndədir. Ağ dəsmalın məndədir. Ağ dəsmalın məndədir. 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 Aha, ağ dəsmalın məndədir. Ağ dəsmalın məndədir. Ağ dəsmalım məndədi. Sərmişəm çəməndədi. Sərmişəm çərməndədi. Okey, okey. Aləm gözələ dolsa. Aləm gözələm dolsa. Mənim gözüm səndədi. Mənim gözüm səndədi. Gəl gəl maralım gəl gəl. Gəl gəl maralım gəl gəl. Gel gel güzelim gel gel. Gel gel güzelim gel gel. Seni ben çok sevirem. Seni ben çok sevirem. Halım yaman oldu gel. Halım yaman oldu gel. Okey. And? Ulduz dönüp ay olmaz. Ulduz dönüp ay olmaz. Who is that? Ey vay Allah. Sesimin tutulma. Yetim boğazım tutuldu bile. Karizma, karizma. Okey, okey. Ulduz dönüp ay olmaz. Ulduz dönüp ay olmaz. Bahar gelip yay olmaz. Bahar gelip yar olmaz. Gözellerin içinde. Gözellerin içinde. Gözellerin içinde. Gözellerin içinde. Hiç şatana pay olmaz. Hiç şatana pay olmaz. Gel gel maralım gel gel. Gel gel malım gel gel. Gel gel güzelim gel gel. Gel gel güzelim gel gel. Seni ben çok seviyorum.
Senimen çok sevirem. Sabrim talan oldu gel. Sabrim salam oldu gel. Okay. Eli. Mehdi'nin hali öpürem seni. Good song. Good. Good song. All of Mehdi's song is good. Yeah, good. Very good. I will send for you. I will share for you. Listen and enjoy. Listen and enjoy. Gene, listen and... Okay. Now, a new song is very happy. Current learn. Bilmem ne deysen ama düz deysen. Yeah, current get better day by day. What? Yes, I know. Okay. Çıxdım çinarın başına canım oy. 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 El attım gecə quşuna canım oy. El attım gecə quşuma canım oy. Sas gəlir. Can you see my voice? My voice is good. Sas düzəldi ya yo? My good. It's good. Okay. My voice is okay. Hold on. Come back. Okay. Sas necə indi? Yaxt. Get in over, come. Çıxdım çinarın başına canım oy. Again, I hear you very, real good, very good. Okay. Çıxdım çinarın başına canım oy. Çıxdım çinarın başına canım oy.
El attım gece kuşuna canım oy. El attım gece kuşuna canım oy. Selam Ekber Ağa İbəzzadə. Hoş gəlibsən. Dağlar duman olar. Dağlar duman olar. Dağlar duman olar. Çayım çimen olar. Çayım çimen olar. Mən o yarı görməsəm. Mən olan incələşən. Halım yaman olar. Halım yalan olan. Halım yaman olar vay vay. Halım yalan vay vay vay. Hold on my nose. Cek görək yenə bir nə gəldi. Ya imam, ya əbəd. Al, özün kömək ol, Allah. Özün Get oyandı elə. Ay, zəhər, zəhər, zəhər. Okay. Ready? Çinar başın görməmişdi. Yox. Çinar qoy deyim hələ sonra. Çinar başın görmüşəm mi canım oy. Çinar başım görmüşəm canım oy. Okay. Okay Sinuva. Please repeat again. Çinar başın görmüşəm mi canım oy. Çınan başım görmüşəm şamım oy. Yanaqların öpmüşəm mi canım oy. Salam Tayman. Yanaqlarım öpmüşəm şamım oy. Ben övşəni dərmişəm mi canım oy. Ben övşəni dərmişəm şamım oy. Dağlar duman olar, halın yaman olar. Dağlar duman yolum, dağlar yaman olum. Mən o yarı görməsəm. Yalman ya görəsəm. Mən tumanı yox. Mən o yarı görməsəm. Mən o yarı görəsəm. Halım yaman olar, halım yaman olar, vay vay. Olam yolam. Mən o yarı görməsəm. Mən yollan micor yasam. Halım yaman olar. Halım yarmam olam. Halım yaman olar vay vay. Halım yarmam olan vay vay. Hələy dadaş hoşmuşsan. Hələy dadaş hoşmuşsan. Dolunusan boşmuşsan. Dolulusan, doşmuşan. Ayağların yan basır. Ayağların yar basır. Yoksa serser hoşmuşan. Yoksa süsen hoşmuşan. Yoksa sıçar yok pis danışmaz. Yoksa serser hoşmuşan. Yoksa sen hoşmuşan. Yoksa serser hoşmuşan. Yoksa sen hoşmuşan. Gene değil ha, yoksa sıçar. Serser. Yes, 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 Yoksa serser hoş musan? Yoksa serser hoş musan? Okey. Eldaranın uzunu. Eldaranın uzunu. Kıramadım buzunu. Kıramadım buzunu. Kıramadım buzunu. Kıramadım buzunu. Aldım çerkez kızını. Adım Serçez kızını. Çekemedim nazını. Serçez matin mazını. Hele de dadaş hoş musan? Adaş daş daş hoş musun? Hele de dadaş hoş musan? Hele de daş daş hoş musun? Dudakları şüşleme. Gel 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 gel. Ben o zirediyim. Zehrimar. Maskere kan eleme. Hele dadaş hoş musan? Halay dadaş hoş musun? Dolu musan boş musan? Dolu musan boş musan?
Yetim kalmayasan. Yetim kalasan. Dolu nusan, boş musan? Dolu nusan, boş musan? Ayağların yanması. Ayağın yarın maslası. Maslası ne mi? Yetim kalasan. Yoksa serser hoş musan? Yoksa serser hoş musan? Okey, okey, okey. Kale kaleye bakar. Kalan kalan yarfasan. Kalar kalaraya basar. Kale kaleye bakar. Kale kalar yar bakar. Aha. Kaleden toplar atar. Kalan yok alalan. Kaleden toplar atar. Kalergan top yap artar. El zamana kızları. El zamana kızları. Dadaş diye can atar. Dadaş diye can atar. Hele dadaş hoş musan? Dolu musan, boş musan? Hala das das boş musan? Dolu musan, boş musan? Hala das das boş musan? Doğru boşlusan. Ayağların yabası yoksa seser hoş musan? Ayağlarım yoksası yolar alalal. Okey, okey, okey. Yoksa seser hoş musan? Açel İbrahimova. Yetim kalasan, yok spuf. O kimdi? Ha? What? Who is he? Yetim. Ramil. Who is he? Yetim, yok spuf. Okay, Sinova. Yes. Selam Aysel Hanım, hoş geldin. Sinova. Asel, yes. Kiz is sadly song, okay. Evler var. Evler var. Deryaya bakın. Deryaya bakın. Bakışların, bakışların, kalbimi yakır bala, kalbimi yakır bala, ağ sineye mercan takır, ağ sineye laf takır, mercan takır, mercan takır, azizim ay yakanla, Eziyetten yaka. Azizim ay yakanla. Dünya yakanla. Kızıl döle yakanla. Eyvah Allah. Kızıl döle yakanla. Bir deste kül olaydın balaya. Bir deste kül olaydın. Aslaydım yakanlar, aslaydım yakanlar. Eyvay vay Allah öldüm ahı. Sinova. Bak mene, Sinova. I don't say anything. Please speak Turkish without me. You Salam. Alone? Salam. Okay. I don't speak. Salam. Salam. Nece? Yakşıyam. Yakşıyam. Oh, I supposed to say it. Speak. Salam. Nesasin. Yakşıyım.
Ha. Nagucht. Sana kurban oğlum. Balu. Sana kurban oğlum. Sana kurban oğlum. Asel, yak, yakışıyım. Allah seni saklasın, bala. Allah seni saklasın, Allah. Allah, özümüz olsun, olsun Allah. Allah seni bala, görüm, belalardan saklasın. Sana dilleşler lazım. Allah, Allah. No hutum, no. Sana diller. Okay, but do you want repeat "Sana Değiller" song? Utariostasi, many estaidit. Okay, okay. Urmu deryası. Um deryası. Ne yüzmeliydim. Ne yüzmeliydim. Urma pazarı. Urma pazarı. Ne gezmeliydim. Bu ne ya? Ne gezmeliydim. Ne gezmeliydim. Urma kızları. Urma kızları. Urma kızları. Selam Masume Hanım. Kızları. Ne sevmeliydi. Ne sevmeliydi. Seni değiller. Seni değiller. Seni sevenler. Beni değiller. Beni sevenler. Gemden ölürler. Seni değiller. Seni değiller. Seni sevenler. Gemden ölürler. Seni değiller, beni değiller. Seni değiller, beni değiller. Dağları derler, yanıma gelmem. Dağları derler, yanıma gelmem. Arzım budur sinuba, toyuba gelmem. Arzım budur sinuba, toyuba gelmem. Seni değiller, beni değiller. Seni değiller, beni değiller. Koy ki de sabalama. Elə bir toğun başın kəsib ötürüb sən oraya. Your favorite song. What's your favorite song? Other song. Senediler. Nohutum. Nohutum kişmişim. And I start liking this song. I start remember it. Melan. Cervekçin havadadır. Havadadır. Kimini yok yuvadadır. Boyun yuvadadır. Artıkım cedidir. Ellerim tuvadadır. Melan. Ellerim tuvadadır. Ey vay, ey vay. Ey vay Melan ey vay. Bu dünya yalan ey vay. Ey vay, ey vay, ey vay karpuz ey vay. Bu dünya ey vay. Ağaçta püste mənəm. Hareket etdim. Oh, ağaçta püste mənəm. Karpuz. Karpuz. Ağaçta püste mənəm. Ağaçta püste mənəm. Püste nənəm yox. Püste mənəm. Ağaçta püste mənəm. Ağaçta püste mənəm. Mənəm. Püste mənəm. Ağaçta püste mənəm. Ağaçta püste mənəm. Dibində xəstə mənəm. Dibində xəstə mənəm. Versələr öz yarımı. Versələr öz yarımı. Beheşti istemem Melan. İstemem Melan. Beheşti istemem. Ey vay, ey vay, ey vaş Melan ey vay. Bu dünya yalan ey vay. Ey vay, ey vay, ey vaş Melan ey vay. Bu dünya yalan ey vay. Ey,
My mother calling. I'm gonna come right back. Give me like 4 minutes. Okay, go and back. Go back. Bir gün anasını açsın, qoy deyə ölüb, indi də deyəcəyim anamla danışam. Neçə anam var sənin? Bilirsiniz nə var? Bunun işinə bənzər. Ged eşiyə görüm. Ged eşiyə. Qurban olum, Mehdican başağın dölənim. Allah səni saxlasın. Allah ağzını bar eləsin ki, bu gözəl mahnıla oxuyubsan, biz də burada bunları paxş eləyirik. Qurban kəsim. Bir gün bizim o, mənim ikinci ərimin bacısı oğlu. Uşaq idi, balaca uşaq idi. Oturmuşduq evdə, mən getmişdim onlara. Salam, Amin King. Hə, bir zaman gördüm ki, qapı döyülür. Eləkə, salam, yekanat, mərət, mahalı. Allah sizdən razı olsun. Mənim həm şəhrlərim, həm vətənlərim. Qurban olum sizə. Seyfullah dedi ki, oğlan, qaş gizlən. Sənin müəllimin gəlib. Dünən getməmişsən, səni axtarır. Uşaq çöndü, dedi, dayı, sən get gizlən. Dedi, niyə? Dedi, dünən getməmişəm, demişəm, dayım ölüb. Allah əkbər. Qurban olum sənə, adı öhtür əmir qulağı. Sənin boyağın qurban olum, sənin gözlərən qurban olum. Belə də kişi ola. Ayta. Allah səni səlamət edəsin. Səlam Ağa Puriyə, eləyək et səlam. Səlam İlfan Zakiri. Səlam Əhməd Rıza Nəqşi. Hə. Bə, dedi, sən get gizlən. Mən demişəm, daim ölüb. Səni görək, yer və ölü xotluyub. Bəh, bəh, Gülaxırdan səlam. Gülaxırdan da səlam. Eləyək əsəlam Gülaxıra. Bu sənimi düzəldərəm olsun, gəlin, istənmə. Göynədə təsirini saxlayın. Gəl, bu da Rusərim. Yazılara baxıram, özüm-özümdən çıxmışam da. I love you, Hacer. Aha. Hə. Bə, bizim Asifullah mənim ikinci ərim. Çox gicidir. Çox gicidir. Allah eləməsin, adı ötür, mən sizə qurban olum. Allah sizin sayəsi Azərbaycanın başından kəsməsin. Dayaqsız bu mərdimə, valla. Dayaqsız. Dağ kimi. İstəməli gözləzinlə baxıcı, sağ olasın. Sənə qurban olum, canı sağ olasın. Nə, valla özüm-özümdən çıxmışam da, bu yetimi görəndə bir yaz hal oluram. Hə. Neynə məhdə belə da, bizimki də belə gətirib, bizim də yazımız bu qərə ilə yazılıb da, amma hər kəsin ki, bir cürə yazılır. Eləyək əsələm, postanalı.
Allah sizden razı olsun. Sağ olasın. Allah sizi saklasın. Valla kurban kalsın size. Alo. Şefin ne dedi bala? Niye yavaş danışsan? Ha? Sen kimsen ağa? Selam Onur Hanım. Bəli? Ben niye yavaş danışırsan? Hanımın yanındadır. Və sən pox yeyibsən, xanımın bəy mənə zəhv vuribsən. Nə deysən? Nə mənə? Ucadan danışıyorum, nə mənə zəhərlənirsən? Sən kimsən? Muştaba? Nə deysən, Muştaba kimsən sən? Mənim kimi arayam hardan tapıbsan? Ha. İndi deysən neyiniyim mən? Xoşun gəlb mənlən? Qələt eləyibsən ağzın içindən sən. Mənim səndən tutarmam ki, neçə yaşın var sən? Elə fərqimiz yoxdur. Amma deymirsən mənim arvadım yatıb yanımda. Bəb, sən piçik görsən də, bəb, sən xanımın olaraq, xanımına niyə zəhv vurursan? Gəlləm, allam başıma, çallam yerə, ha? Mən sən deyən adamlardan dərəm, əl çək geçirəm. Bir də mənim şu mağarəmə zəhv məhvursan, gəlləm, qulaqlarını kəsərəm, ha, bir deyəm. Mənə nə məlbuddur? Qələt eləyirsən, get yapış zindəcanlığından da, bə? Utan xəcaləti isə, yekə kişiysən, tu üzəm, bəs, həni? Tu üzəm. Öl əri da, öl əri. Müzahim olma acına. Balaq baş köpəyi oldu. Görürsən, utanmır hələ mənə deyil. Başa daş salım səni. Ağa deyir, dəli xək mənə. Əllərini ağrımaz. Very good, very good. Everybody's okay. Okay. Corona. Corona, corona. Korona. Uzaq gəz bizdən korona. Yes, everybody's... Gedəsən, gəlməyəsən, korona. Yeah, they were saying, Denən gedəsən, gəlməyəsən, korona. Yeah. Dedə, bə, repeat. They was... Gedəsən, gəlməyəsən, korona. Gedəsən, gəlməyəsən, korona. Səni batasan, korona. Sənə batasan, korona. Allah səni batırsın, korona. Allah səni batırsın, korona. Hardan tapıldın, gəldin, korona. Allah tapıldın, gəldin, korona. Get sənin dalın yansın, korona. Get sənin dalın, korona. Sinova, are you see my new post?
I see. Yeah, yeah. Look nice. You look nice. Yeah, look nice. Aşta, kuruşta, horta. Very good. Very good. Very good. It look nice. Senin var. I tell. Please wait. Please wait. I sell. Merihuba. Corona. Lila. Bayat. Corona. Nasrin. Corona. Leila. Nasrin. Corona. Perimethi. I sell Ibrahimova Afrisu. Corona. Aysel sen yağlanmayasın. Rosa. Sen bana kırmızı gör Sadık Rosa, sen bu da. Karola. Tamam Rosa Hanım Zergerli. Hoş gelmişsin. Rosa. Sinova. Karona. Ötür de koronanı. Safriyede sen cevap girecek baş gözümüze ha. Ötür koronanı. Ne durmuşsan dağ başında kar kimi. Hacer. Ne durmuşsan. I don't. It is good. I don't. Now good. I don't. Yalan deme. Yatım galasan yoksa. I don't. I don't. Now good. Hold on. Okay. It is good. It is good. I don't. Now. Ne durmuşsan? Ne durmuşsan? Dağ başında kar kimi. Dağ başında kar kimi. Baxçamızda heyva kimi, nar kimi. Baxçamızdan heyva kimi, nar kimi. Tut elimden gideh bize yar kimi. Tut elimden gideh tutacak kimi. Güle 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 ay hanım. Güle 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 ay hanım. Sana kurban olsun bu şirin canım. Sana kurban olsun bu şirin canım. Okay. Sinova, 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 I say near my all followers, I kiss you. It is, no, very good, very good. Please repeat again. Ne durmuşsan dağ başında kar kimi. One more time. Ne durmuşsan dağ başında kar kimi. One more. Ne durmuşsan? Ne durmuşsan? Dağ başında kar kimi. Başın bak bak kimi. Ne durmuşsan kar? Ne durmuşsan dağ başında kar kimi. Ne durmuşsan dağ başın bak kimi. Bahçamızda heyva kimi, nar kimi. Baksamışsan hey seni taşın kimi. Tut elimden cedeh bize yar kimi. Tut elimden cedeh pişan yar kimi. Güle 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 ay hanım. Güle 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 ay hanım. Sana kurban olsun bu şirin canım. Sana kurbanım o tuşiye balım. Güle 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 ay hanım. Güle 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 ay hanım. Güle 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 ay canım. Güle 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 ay canım. Gülüşlerin cincildesin saz kimi. Repeat. Gülüşlerin. Tuluslerin cincildesin saz kimi. Cincildesin saz kimi.
Her tarafa yayılsın avaz kimi. Her tarafa akbar, akbar. Bari her tarafa, her tarafa, her tarafa yayılsın avaz kimi. Yayılsın avaz kimi. Sen gülende gülür gülsün yaz kimi. Encilide gülür gülür yaz kimi. Güle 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 ay hanım. Güle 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 ay canım. Güle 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 ay canım. Güle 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 ay canım. Elə gül ki yar yuxudan oyansın. Elə gül gülər yuxu xanım dölənsin. Dölənsin yox, oyansın. Oyansın. Elə gül ki yar yuxudan oyansın. Gülər yuxundan yulən unansın. Və aftaba götüm içini. Elə gül ki yar yuxudan oyansın. Elə gül ardular yoxarsın. Yol açsın. Elə gül ki yar yuxudan oyansın. Elə gül xulər yoxdulan olansın. Elə gül ki yar qadanı yaralsın. Elə gül gülər qanı yaxarsın. Qanı yaxılsın, qanın yaxılsın şüşələrə sənin. Qanın yaxılsın. Səni görüm. Allah əkbər. Mənim ağzımı aşma. Ey boy. Mənim ağzımı aşma, Sinova. Boy. Deyirəm, deyilən elə gül ki yar yuxudan oyansın. Elə gül ki yar yuxudan oyansın. Elə yuxudan yolansın. Elə gül ki. Elə gül ki. Yar yuxudan oyansın. Yar yuxudan oyansın. Elə gül ki yar yuxudan oyansın. Elə gül ki yar yuxudan yolansın. Aha. Elə gül ki yar qadanı yaralsın. Elə gülçülər zalim dalalsın. Kim daralsın? Nə mənə daralsın? Kim dedi daralsın? Dalalsın. Elə gül ki. Elə gül ki. Yar qadanı. Yar qadanı. Yaralsın. Yaralsın. Elə gül ki yar qadanı yaralsın. Elə gülçülər qadanı yaralsın. Sarmaşıq tək qol boynuna sarılsın. Sarmaşıq tək qol durduna sarılsın. Gülə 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 ay xanım. Gülə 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 ay xanım. Gülə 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 ay canım. Gülə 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 ay canım. Okay, be careful. Yal çəmənlər açıb çiçəklənəndə. Yay tanımlar ay çuçu çətənlər. Nəmənənənəndə? Elə fəqət. Bə nə yuxunca indi yuxudan durubsan? Yal çəmənlər. Yal çəmənlər. Açıb çiçəklənəndə. Açıb çiçəklənəndə. Yal çəmənlər açıb çiçəklənəndə. Ələmlər açıb çiçəklənəndə. Çiçər çəməndə. Qədəbə mənim sözümü ağzımdan alır dəyişir. Taylandə. Sinova. Yal çəmənlər. Yal çəmənlər. Açıb. Açıb. Çiçəklənəndə. Çiçəklənəndə. Aha. Yal çəmənlər açıb çiçəklənəndə. Yal çəmənlər açıb çiçəklənəndə. Okey.
Benevşeler küsüp boynun eğende. Mahmud, Baku. You said what? Benevşeler. Benevşeler. Küsüp boynun eğende. Küsüp boynu anında. Okay. Şeyh düşüben. Şeyh düşüben. Küller geşehlenende. Geşehlenende. Güle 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 ay hanım. Güle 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 ay hanım. Sana kurban olsun bu şiirin canım. Sana kurban olsun şu şiirin canım. Okay. Now you are Hazar and I am Sinova. O mirasını da al sen. Zehrima. My dear Sinova, I kiss you. I kiss you. All my followers love you. Okay. Bir uç, kapınar urç. Sinova, bir uç, kapınar urç. Hey boy, bir uç, kapınar urç. Okay, please wait. Wait. Okay. Now. Yok. Bir içi ikinci. Bir içi. Bir içi, bizim içi. Bir içi, kapın ölç. Üç, dört, kapın ölç. Mene? Allah. Dörsün olsun Allah. Üç, dört, kapını ört. Bir, iki, üç, dört, beş, altı, yedi, sekiz, dokuz, on. Bir, üç, üç, dört, beş, parti geç, pırt, pırt, zırt, zırt. Pırt. Sinova. Oh, you learn. I sin for you. I sin for you. Bir, içi, uç, dört, pes, altı, yeti, sergiz, dorkuz, on. On bir, on içi, on iç. On bir, on içi, on uç, on dört, on pes, on altı, on yeti, on sergiz, on dorkuz. Hear me, Sinova, I sin for you. Bir, içi, uç, dört, pes, altı, yedi, sergiz, salam Aysel, dokuz, on, on bir, on iki, on üç, on dört, on... Allah! Hey boy.
Love. Mehmet Gazil. So many things I got to tell you. Seni var. But I'm afraid I don't know how. Yes, Victor. Tusanın üzerine bak. Öldüm gülmekten. Yetim kalmayasan sana. Yes. Okay. Remove and now Sinova. Hold on, let me put my phone in charger. Hold on. My phone dying. Sinova. My phone dying. Sinova, I'm pray and finish. Okay. My phone dying. Come on. Please wait 5 minutes. Okay. Pray and finish. Come on. Okay. Are you ready? Show your face. My phone gonna die. Okay. It is good. Allah'ın adıyla. Allah ahlıcında. Allah sana and veririm öz böğrüye. Allah seni yandırırım öz böğrüm. Herkesin yüreğinde hacatı var. Herkesin ulgadı hal var cican. Beraberde be xeyr ile. All followers. Amen. Amin deyin. All followers. Amen. Ha. Beraberde be xeyr ile. Salvaradar har xeyr bele. Arman. Allah. Əkincilərin məhsulun bol elə. Allah. Əkilmədin mən bol ola. Əkincilərin məhsulun bol elə. Əkilmərin məhsulun bol elə. Məhsulun yox, məhsul. Məhsul. Bol elə. Bol elə. Allah. Bu noxoşluğu yer üzündən götür. Allah, bir har mos yerin məxuldu. Noxoşluğu yer üzündən götür. Noxoşluğu yerindən götür. Sən qocuqdu beləsən, Allah heç zat beyməz bizə. Sən feyməzən. Qəşək du belə, bab, ürəkdən. Qəşək du belə, nədər ürəkdən? Ürəyin belə, ürəyin saf elə, bab. Ürəyə saf eləməsən, Allah qəbul eləməz. Şübala. Qəbala. Hə. Hə. Zəhər. Mən deyəməm. Allah. Oğlanlarımıza iş yetir. Allah. Oğlanlarımıza iş. Diş yetir, yox. İş yetir. İş yetir. Hə. Allah, qızlarımızı xoşbəxt elə. Allah, qız mənimizi xoşbəxtsin. Analarımızı saxla. Analarımızı saxla. Atalarımızı da saxla. Atalarımızı da saxla. Valla, bunu elə düzün deyirəm. Uşaqlığa salma. Bir nəfər iltiması duv eləyib. Atasına deyib duv eləyən, ürəkdən duv eləyən atasının nə mənə müşkülü var həll olsun. Amin Allah. Amin. Sinova. Allah Sinovanın balasını saxla. Amin. Deyib, repeat. Amin demə, repeat. Allah Sinovanın balasını saxla. Allah Sinovanın balasını saxla. Balasını asla yox, saxla. Ax saxla. At saxlama, balasını saxla.
Allah leceni yekek şeyle. Allah leceni yekek şeyle. Yekek şeyle. Yekek şeyle. Allah bizim hamımıza lecenin toyun kismet ele. Allah bizim hamımıza lecenin torşmaz ola. Allah lecenin anasını da sakla. Allah lecenin anasını da sakla. Atalı analı büyüklen uçal Allah. Senin önce önce Allah tal Allah. Allah koyma çorluk çekeler bunlar Allah. Allah koyma çorluk çekeler Allah. Allah no hoşluğu bunlar atlılar öyle. Allah no no hutum Allah. Allah koyma ha Allah. Allah koyma Allah. Allah bizden de söylerler o koşmasın Allah. Allah bizden söylerler Allah. Allah ben de değil sen mi bunu o koşmasın bizden? Allah senin ahmalıyım sen mi olup bizden? Kırıldık kutulduk ahı be. Kırıldık kutulduk ahı be. Ben bu neden nüsümat edeceğim başımıza. Nasıl ne nüsümat başıma çıkacak. Hardan çıktı geldi bu. Hardan çıktı geldi bu. Allah o Çinlilere şefa ver. Allah Çinlilere şefa ver. İki şefadan birim ver. İki şefadan birim. Amin ya Rabbel alemin. Amin ya Rabbel alemin. Allahümme sallallahu aleyhi ve Muhammed ve aleyhi ve Muhammed. Allah hamızdan kabul eylesin. İnşallah ki bu gecəndə proqramı xoşunuza gəlsin. Gedək yaşasınlara. Yaşasın Azərbaycan. Yaşasın Türk Milad. Repeat, repeat, repeat. Yaşasın Azərbaycan. Yaşasın Azərbaycan. Yaşasın Türk milləti. Yaşasın Türk milləti. Yaşasın traktor. Yaşasın traktör. Yaşasın İran. Yaşasın İran. Yaşasın izleyenler. Yaşasın izleyenler. Yaşasın Sinovac mahsusen. Yaşasın Sinovac mahsusen. Yaşasın Leycin. Yaşasın Leycin. Yaşasın Lecenin anası. Yaşasın Lecenin anası. Yaşasın Hacer ana. Yaşasın Hacer ana. Yaşasın bütün bakanlar. Yaşasın bütün bakanlar. Buradan sonra gidip yatanlar. Mesela canım yedim yatanlar. Thank you, thank you. Sinova. I wait for your surprise. Okay. Okay. I want to share tomorrow this surprise. Okay. I want to post. Okay. All right. Waiting for you. All good right. Night. Good night. Allah seni saklasın bala. Allah bala görüm seni görüm bala. Bu garip rəndən əmənəm var bala. Arzana yetişsin inşallah. Amin ya Rabbel Alemin. Başınıza dönelim. Allah sizi de saxlasın. Çok sağ olun. Otuz bize baktınız. Zähmet çektiniz. Ayaklarınız ağrımasın. Siz Allah tez tez gəlin de be. Vallahi darıxırıq axı. Bu da buradır da. İki qədəm yoldur da. Be. Durun yapışın uşaqların əlindən gəlin de. Allah hamımızı saxlasın. Kurban olun Meysem Salih'i. Başan deyilir. Ağlamırıq ki, bala hayli yalanır. Kurban olun. Hamızdan mənzilət istəyirəm. Üzüldü sayın. Onlar ki, adlarını deyəmədim. Səlam verdilər, görmədim. Ondan sonra mənə istək attılar, mənə qəlb attılar, ürək attılar. Hamımız bak yüzümden gelmiyor. Bala başımıza dönüyor. Vallahi
Görmürəm da, görmürəm. Buradan çıxıram, gəlin siz deyirsiniz, mən sənə salam verdim, görmürəm. Mənim bağışlam, valla, valla görmürəm. Gözlərim seçmir ki, ha. Eynəm də valla, şükələn zaaflayıb da. Ha, keçdə dərdi gözümlə. Ha, qurban olum sizə. Məni güzəşdə, qüsura baxma. Üzürlü sayın, görən, görməyən. Bəd varis, bir varis. Allah hamı əmvatına rəhmət eləsin. Gecəz xeylə qalsın bana. Gecəz xeylə qalsın. Allaha tapşırıram hamı. Öpürəm sizi. Xudafiz, xudafiz.